Bakı Dövlət Universitetinin sabiq rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının üzvü Abel Məhərramovdan pul iddiasına qarşı məhkəmə işi üzrə qərar elan olunub. Qərara görə Bakı Dövlət Universitetinin sabiq rektoru 800 min manatdan artıq vəsaiti ödəməli olacaq. Kanal 13 Üçünün Səsi infoya istinadən xəbər verir ki, Yasamal rayon məhkəməsində İsmixan Mirzəyev və bir neçə nəfərin iddiası üzrə keçirilən məhkəmədə Abel Məhərramovun işlətdiyi usta və fəhlələrin pullarını vermədiyi üzə çıxmışdı. Belə ki, Bakı şəhər Süleyman Dadaşov küçəsində 4 mərtəbəli villa inşa etdirən Abel Məhərrəmov müqaviləyə əsasən ümumi dəyəri 90.300 manat olan işlərə görə ödəməli olduğu vəsaiti ödəməyib. Bundan başqa, rektor özünə məxsus Mona Lisa Şarlıq Sarayında bar, mebel və digər işlər gördürüb. Buna görə də hesablanmış 70 min manatdan cəmi 25 min manat ödəyib. Abel Məhərrəmov həmçinin Mərdəkan qəsəbəsindəki bağ evində sahəsi 44 kvadrat metr olan kitab mebeli, mətbəx mebeli də indiyə kimi ödəniş etməyib. Sabiq rektor daha sonra Bakı şəhəri Şərifzadə küçəsindəki Globus bağçasında materiallı ustalardan olmaqla ümumi dəyəri 80 min manat olan işlər gördürüb. Burada qapıların, mebel yığılması, çarpayların və s. hazırlanmasına görə yalnız alınmış materialın pulu 15 min manat ödənilib, yerdə qalan 65 min manat ödənilməyib. Beləliklə, bir neçə epizod üzrə Abel Məhərrəmova qarşı 800 min manatdan artıq pul iddiası irəli sürülüb. Dünən keçirilən məhkəmədə iddia təmin olunub.